Herkese salam dostlar. Mən bugün sizə trigonometrik funksiyaların ən böyük və ən kiçik qiymətlərini toplu suallarını izah edəcəyim. 26 sualdır. Başlayaq suallardan. Birinci sual. Görükür mü bənim? Fx bərabərdir 3 minus 2 sinus 2x. Funksiyasının ən böyük qiymətini tapmaq tələb olunur. Biz bilirik ki, sinus x və kosinus x funksiyalarının ən böyük qiyməti müsbət 1-dir. Ən kiçik qiyməti isə mənfi 1-dir. Yaddaş olaraq yadımıza saxlayırıq ki, sinus x yazıram. Sinus x və kosinus x funksiyaları hansı aralıqda təyin olunub müəllimə? Mənfi 1-dən böyükdür, müsbət 1-dən kiçikdir, bərabərdir. Bu aralıqlarda təyin olunub. Amma İkinci nidalar gəlir. Sinus kvadratı x və kosinus kvadratı x funksiyaları isə ən kiçik qiymət kimi 0-ı götürürlər, mənfi çıxmadığından. Ən böyük qiymət isə 1-i götürürlər. Bunları yadda saxlayırıq, bunlardan yola çıxırıq və bütün misalları həll edirik. Gəlirik birinci suala. Bizə deyir ki, fx bərabərdir 3 minus 2 sinus 2x funksiyasının ən böyük qiymətini tap. Ən böyük qiymətini tap dediyinə görə sinus argument nə olur olsun bir fərqi yoxdur. Argument burada neçə olur olsun mənim üçün bir fərqi yoxdur. Bu sinus x, 2x funksiyasının yerinə bir dəfə 1 qoyacam. Bir dəfə də mənfi 1 qoyacam. Ən böyük qiymət soruşduğuna görə təbii ki 1-i qoyaram. Onlar 3 çıxılsın, 2 vurulsun, 1 bərabərdir. 2-ni 1-ə vuraram, 2, 3-dən 1 çıxaram, 1. Bu ən böyük qiymətdir. Ən kiçik qiyməti soruşsaydı, daha doğrusu ən kiçik qiymət olmur heç o. 2 vurulsun, mənfi 1, bərabərdir. 3 çıxılsın, bu da mənfi, bu da mənfi. Üstə gələrlər, 2-ni 2, 3-ün üstünə 2 gələrəm, cavab eləyər 5. Bu ən kiçik qiymət oldu, bu isə ən böyük qiymət oldu, 5, 1. Həm müsbət 1 qoyuram, həm də ki mənfi 1. Digər sual eynidir bundan, kosinus x funksiyasıdır, kosinus 2x funksiyası. Yenə də onun yerində bir dəfə müsbət 1 qoyacam, bir dəfə də mənfi 1 qoyacam. Dördüncü nə edeyim? Biraz fərqli olanları eləmək istəyirəm. Qalan hamısı eynidir, özünüz eləyə bilərsiniz. Kosinus 2x funksiyası, üstə gəlinsin 2-də 1. Funksiyasının ən kiçik qiymətini tap deyir. Deməli, burada biz kosinus 2x funksiyasının yerində bir dəfə müsbət 1 götürəcəyik, bir dəfə də mənfi 1 götürüb həll eləyəcəm. Olacaq 3 vurulsun 1, üstə gəlinsin 2-də 1. 3-ü 1-ə vuraram 3, üstünə 2-də 1 gələrəm. 3 tam 2-də 1 olar. Bir dəfə də mənfi 1 götürəcəm. 3 vurulsun mənfi 1, üstə gəlinsin 2-də 1. 3-ü mənfi 1-ə vuraram mənfi 3, üstünə 2-də 1 gələrəm. Mənfi 2 tam 10-da 5. Bizdə ən kiçik qiyməti soruşduğuna görə təbii ki, mənfini götürəcəyəm. Gəlirəm 5 nömrəli sual. Maraqlı suallardan da 5 nömrəli. Qulaq asaq. 5 nömrəli sualda nə deyilir? Y bərabərdir sinus 30 dərəcə üzərində kosinus x üstə gəl sinus x. Belə bir düstur verim. Sinus x üstə gəl və kosinus x funksiyalarında ən böyük və ən kiçik qiymətin tapılması üçün düstur nədir? Yazıram. A sinus kx üstə gəl B sinus B kosinus kx funksiyalarında hər ikisində argumentlər eyni olmalıdır. Ən böyük və ən kiçik qiymətin tapılması düsturu plusu minus kök altında əmsalların kvadratları cəmi olar. Bundan yola çıxırıq, bu düsturu yadımıza saxlayırıq. Eyni ilə tətbiq edirəm. Bir sinus x-i birinci yazaram. Üstə gəlir kosinus x. Y bərabərdir. Sinus 30 dərəcəmiz nəyə bərabərdir? 2-də 1-ə. İndi bu ifadə üçün ən böyük və ən kiçik qiyməti tapaq. Yazaq. Yazaq. Bunun əmsalı 1-dir. Bunun əmsalı 1-dir. Onda olacaq bu ifadənin ən böyük və ən kiçik qiyməti plus minus kök altında 1-in kvadratı 1 üstə gəl, yəni A-nın kvadratı üstə gəl, B-nin kvadratı yenə 1. O da bərabər olar kök altında plus minus kökdəki. Deməli, mən aldım 2-də 1 üstündə müsbət kökdəki. Bir dəfə müsbətdən yazdım. Bir dəfə də aldım 2-də 1 üstündə mənfi kökdəki. Mənə nə deyir? Funksiyasının ən kiçik qiymətini tap. Funksiyasının ən kiçik qiymətini tap deyirsə, 2-də 1 üstü müsbət kökdəki olar. Niyə müəllimə? Çünki axı burada mənfi var. Bu mənfi, bu mənfi. Bu funksiyanın 2-də 1-ə eləyər 2 üstündə kökdəki. Ona görə bu funksiyanın ən kiçik qiyməti olacaq bu ifadə. Gələk növbəti suala. 7 nömrəli sual maraqlı suallardandır. 7 nömrəli suala baxaq.
Deməli, fx bərabərdir. Kosinus x vurulsun. Kosinus x üstə gəlinsin. Pi bölünsün 3. Burada 2 dənə kosinus x funksiyası varsa, bəzi şagirdlər götürüb bunun yerində müsbət 1, mənfi 1, bunun yerində müsbət 1, mənfi 1 yazıb eləyir. Olmaz. Onlardan bir dənəsini əmələ gətirmək lazımdır. Onu da necə edirəm? Başqa bir düstur yazma gəlmir. Sadəcə kosinus alfa vurulsun, kosinus beta'nın hasili düsturdur. Bura bu kosinus x-sa, buna bir dənə y deyək. Onda bu olar. Kosinus x vurulsun, kosinus y. Biz də bu düsturu bilməliyik. Kosinus aşağıdan yazıram. Kosinus x vurulsun, kosinus y nəyə bərabərdir? Bərabərdir. Kosinus x çıxılsın, y üstə gəlinsin. Kosinus x üstə gəl, y bölünsün, 2. İndi yerinə yazmaq lazımdır. Bərabərdir. Kosinus x çıxılsın, y-mız. Y-mızın yerində bu ifadə durur. X çıxılsın pi bölü 3. Burada niyə çıxılsın? Çünki qabaqda mənfi var. Üstə gəlinsin. Kosinus. Bir dəfə də toplayaram bunları. X üstə gəlinsin. X üstə gəl pi bölünsün 3. Bölünsün 2. Bərabərdir. X-lar gedər. Burada qalar kosinus mənfi pi bölünsün 3. Diqqətdə olaq. Kosinus mənfi pi bölünsün 3 qalar. Kosinus cüt funksiya olduğuna görə mənfiyə fikir vermirəm. Elə kosinus müsbət pi bölünsün 3 deməkdir. Pi bölünsün 3-də nə qədərdir? Bu yazım. Kosinus pi bölü 3 qalar. Üstə gəlinsin. Kosinus x-in üstünə x, 2x. Üstə gəl pi bölü 3. Bölünsün 2. Kosinus pi bölünsün 3, 180 dərəcə bölünsün 3. Yəni 60 dərəcədə. 60 dərəcədə kosinus 2 ilə 1-dir. 2 ilə 1, üstə gəl. Kosinus 2x, üstə gəl pi bölü 3. Bölünsün 2. Aha, indi mən bundan bir dənə aldımsa, bir dənə. Bunun ən böyük və ən kiçik qiymətini tapa bilərəm. Funksiyasının ən böyük və ən kiçik qiymətini tapdır. Bir dəfə bu ifadənin yerinə müsbət 1 qoyacağım, bir dəfə də mənfi 1 qoyub hesablayacağım. Qoyaq. Olacaq 2-də 1, üstə gəlinsin 1, bölünsün 2. Bu da eləyər 1 tam 2-də 1. 1 tam 2-də 1 də 2-də 3-dür. Bölünsün 2, vurulsun 2-də 1 deməkdir. Yəni 4-də 3 deməkdir. Bir dəfə 4-də 3 olur. Digər qiyməti isə mənfi 1 qoyaram. 2-də 1 çıxılsın 1, bölünsün 2. Bu da eləyər 2-də 1-dən 1 çıxaram. Mənfi 2-də 1, bölünsün 2. Bu da eləyər mənfi 4-də 1. Ən böyük qiymətini soruşur. Təbii ki, müsbət olanı götürəcəm. Cavab 4-də 3. 8 nömrəli sual. Ay, biz burada 6 nömrəli suala baxmadıq ki heç. 6 nömrəli suala baxaq. 6 nömrəli sual da bayaq yazdığım düstur aiddir. 2 kosinus x üstə gəl 2 sinus x. Arqumentlər bərabərdir hər ikisində. Bərabər olduqda bunun həlli necə idi? Ən böyük və ən kiçik qiyməti. Plus minus kök altında a-nın kvadratı üstə gəl b-nin kvadratı idi. Bunu da necə yazırdıq? Plus minus kök altında 2-nin kvadratı 4. Üstə gəl bu 2-nin kvadratı 4. Plus minus kök altında 8 eləyərdi. 8-i də 4 vurulsun 2 kimi yazsaq. 4-dən 2 çıxar. Kökdə 2 qalar, plus minus. Ən kiçik qiymət deyirsə mənfisini götürərəm. Ən böyük, yəni ən kiçik deyir. Ən kiçik qiymət deyirsə mənfi 2 kökdə 2. Variant D variantı. Gəlin 9 nömrəli suala. 9 nömrəli sualın 2 həll üsulunu öyrədim. Sizə hansı uyğunsa onu da götürün. Maraqlı suallardan da 9 nömrəli sual. Baxaq. X-in hansı qiymətindən bu ifadəsi ən kiçik qiymət alar. İfadə belə verilib. 4 tangens x. Deməli. Bunu ən kiçik qiymət kimi belə eləyək. Birinci üsulla bunu gedək. Bunu müxtəsər vurma düsturu halına gətirə bilərəm. Necə müəllimə? Baxın, belə yazıram. 2 nömrə tərzi xaricinə çıxartsam, qalar tangens kvadrat x. Üstə gəl 2 tangens x. 5-dən 2-ni çıxartmaq olmur. Amma burada yazaram üstə gəl 2. Bu 2-ni bu 2-yə vuraram 4 eləyər. 5-dən 4 dənəsini çıxmışamsa, burada 1 qalar. Yəni, bizim müxtəsər vurma düsturumuz olar bu şəkildə. Yenə olur eyni şey açanda. 2 tangens kvadratı x, üstə gəl 4 tangens x, üstə gəl 2-ni 2-yə vuraram 4, üzərində də bu 1, 5 eləyər. Bu aydın olandan sonra bu müxtəsər vurma düsturudur. Hansıdır? Tangens x, üstə gəl 1-in kvadratı. Üstə gəl 1. Kvadratik ifadədir. Ən kiçik qiyməti harada alır? 0-da. Deməli, belə çıxır ki, mən tangens x üstə gəl 1 bərabərdir 0 tənliyini həll eləsəm, bunun cavabını almış olaram. Onda buradan tangens x bərabər eləyər mənfi 1-ə.
Tangens menfi 1'i hard alır. X beraberdi menfi pi bölünsün 4. Üste gel pi k'da. Pi k, pi n fərqi yoxdur. Pi m ile verir. Burada C variantı. Bu birinci üsul. İkinci üsul yox müəllimə. Mən bununla bacarmaram deyirsinizsə. Hansı üsuldur? Tangens x'a bir dənə t deyərəm. Onda olan 2t'nin kvadratı. 2t'nin kvadratı. Üstə gəlinsin 4t. Üstə gəlinsin 5. Bu funksiya üçün biz ən kiçik qiyməti tapaq. M bərabərdir. Mənfi b bölünsün 2 ad üstündən. Tapaq. Mənfi b'miz 4 bölünsün 2. Vurulsun bu ikimiz. Bərabərdir. 4 bölünsün 4 mənfi 1. Biz de bu t'yə, t'nin ən kiçik qiymətini tapdıq ki, mənfi 1'dir. Tangens x'ı t'nə əvəz eləmişdiksə, deməli tangens x bərabər olar mənfi 1'ə. Tezdən tangens mənfi 1'ə harada alır? Mənfi 45 dərəcələr. Pi böl 4 üstə gəl. Pi k. Sizə hansı uyğundursa, onu götürüb misal ondan həll edə bilərsiniz. Gəlin 11 nömrəli suala. 11 nömrəlidə nə deyilir? 5 sinus x çıxılsın. 5 kökdə 3 kosinus x. Funksiyasının ən böyük qiymətini tapın. Yenə bu gəlir bu düstura. Argumentlər bərabərdirsə, bu funksiyanın ən böyük və ən kiçik qiyməti hansıydı? Plus minus a'nın kvadratı plus b'nin kvadratı. Bərabərdir. Plus minus a'nın kvadratı 5'in kvadratı 25. Üstə gəlinsin 5 kökdə 3'ün kvadratı. Birbaşa yazmıram. Plus minus 25 üstə gəl. 5'in kvadratı 25, kökdə 3'ün kvadratı 3. 25'i 3'ə vuraram 75 eləyər. 25'in üstünə 75 100 eləyər. 100'dən də kök çıxar 10. Məndən ən böyük qiymətin soruşduğuna görə müsbət onu götürürəm. Ən kiçik qiymətin soruşsaydı, mənfi onu götürəcəkdim. Gəlik 10 hansıydı? 13 nömrəli sual. 13 nömrəli sual qəbul sualıdır. Yazıram burada qəbul. Diqqətlə qulaq asırıq. Qəbula düşmüş sualdır, yəni buraxılışa. Olur 3 kosinus kvadratı x, çıxılsın kosinus 2x. Çıxılsın 1. İfadəsinin ən kiçik qiymətini tapın. Bayaqları qeyd elədim ki, sinus x və kosinus x funksiyalarının ən böyük və ən kiçik qiyməti mənfi 1 ilə müsbət 1 aralığındadır. Amma sinus kvadratı x və kosinus kvadratı x funksiyalarının həmçinin modul sinus x və modul kosinus x funksiyalarının ən böyük və ən kiçik qiyməti 0 ilə 1 arasında dəyişir. Yəni, mən burada götürüb kosinus kvadratı x-in yerində 1, 0 götürə bilmərəm və yaxud burada mənfi 1, müsbət 1 götürə bilmərəm. Mütləq şəkildə hamısını bir dənə düstura gətirə bilərəm. Ya hamısı kosinus 2x olmalıdır, ya hamısı kosinus kvadratı x olmalıdır, ya da hamısı sinus x olmalıdır. Yəqin ki, aydın oldu nə demək istədiyim. Hamısını eyni saxlamalıyam. Biz də kosinus 2x-in düsturlarını bilirik. Mən onları səhifədə də paylaşmışam. Kosinus 2x-in düsturları hansılardır? İndi baxaq bizə hansı da əlverişli olan. Birinci düsturumuz kosinus kvadratı x minus sinus kvadratı x idi. İkinci kosinus 2x'in açılış düsturu 2 kosinus kvadratı x minus 1'di. Üçüncüsü kosinus 2x'in açılış düsturu 1 minus 2 sinus kvadratı x idi. Mənə buradan hansı lazımdır? Yəni bu hansında var? Bu ancaq ikinci düsturda var. Deməli bu düsturdan istifadə edəcəm. Necə istifadə edəcəm müəllimə? Gətirib yerinə yazaram. 3 kosinus kvadratı x yazdım, çıxılsın. Artıq kosinus 2x'in yerində yazacağım. 2 kosinus kvadrat x minus 1 yazdım bunu. Amma qabaqdakı bu mənfiyə görə bu plus 1 olar. Çıxılsın bu da 1. Bərabərdir. Müsbət 1-dən mənfi 1 gedər. 3 kosinus kvadrat x-dan 2 kosinus kvadrat x-ı çıxanda bir dənə kosinus kvadrat x qalar. Şo, qaldı yalnız kosinus kvadrat x. Kosinus kvadrat x-ın da ən böyük qiyməti və ən kiçik qiyməti neçə idi? Ən kiçik qiyməti 0 idi. Ən böyük qiyməti də 1. Cavab edir, ən kiçik qiymət istəyir məndən 0. Ümid edirəm ki, sual aydın oldu. Diqqətlə baxın bu suala. Qəbul sualıdır deyə. Gəlin növbəti suala, 15 nömrəli suala. 15. 2 sinus alfa vurulsun, kosinus alfa vurulsun, tangens alfa. Üstə gəl bir ifadəsinin ən kiçik qiyməti. Dediyim kimi, sinus, kosinus, tangens. Bunların hamısını birləşdirmək lazımdır. Ya hamısı sinus olmalıdır, ya hamısı kosinus. Tangens üçün ən kiçik və ən böyük qiyməti bilmirəm. Tangensi ancaq bu şəkildə gətirib eləyə bilərəm. Harada yazdım onu? Ancaq belə şəkildə gətirib eləyə bilərəm. Ya da bu düsturdan istifadə eləyərək eləyə bilərəm. Çünki tangensin təyin olmasında bir limit yoxdur. Amma sinus alfa və kosinus alfa da mənfi 1 və müsbət 1 olduğuna görə tapa bilirəm.
Ona göre ne celirem? İki sinüs alfa vurulsun kosinüs alfa. Tangens alfanı yazıram sinüs alfa bölünsün kosinüs alfa kimi. İşte gel bir. Kosinüs alfalar ixtisar gedər. İki sinüs alfanı sinüs alfaya vursam. 2 sinüs kvadratı alfa. Üstə gəl 1 olar. Aha, düsturu bu şəkilə gətirəndən sonra sinüs kvadratı alfanın ən kiçik qiyməti 0-dır. Ən böyük qiyməti 1-dir. Yerinə qoyaram. Bir dəfə 2 vur 0 üzərinə gəl 1. 0-ın üstünə 1 gələrəm 1. Bir dəfə də 2 vurulsun 1. Üstünə gəl 1. 2-nin üstünə də 1 gələrəm 3. Bu ən kiçik qiymətdir. Bu da ən böyük qiymət. Hansını soruşur? Ən kiçik qiyməti soruşur. Cavab 1. 16 nömrəli sual da bundandır. 17 nömrəli sual nisbətən maraqlı sualdır. Baxaq. Baxaq. Nə deyilir? 17. Y bərabərdir. 15 bölünsün. 3 sinus. X üstə gəl 4 kosinus. X üstə gəl 1. İfadəsinin ən kiçik müsbət qiymətini soruşur. Ən kiçik müsbət qiymətini soruşursa, yenə bu düstura baxıram. Argumentlər eynidir. Bu düsturun ən böyük və ən kiçik qiyməti plus minus kök altında A'nın kvadratı üstə gəl B'nin kvadratı kimi tapmaq lazımdır. Onu da yazaram. Bərabərdir. Görürük buradan bəli. 15 bölünsün. A'nın kvadratı plus B'nin kvadratı ən kiçik müsbət qiymətini tap dediyinə görə. Bunun artıq minusuna baxmıram. Plusuna baxacağım. Ona görə plusun yazmıram. A'nın kvadratı 3'ün kvadratı 9 üstə gəl 4'ün kvadratı 16 üstə gəl 1. 9'un üstünde 16, 25 eləyər. Kökdə 25'dən 5 çıxar. Qalar 5 üstə gəl 1. Bu da 15 eləyər. Eləyəcək 15 bölünsün 6. 3'e ixtisar geçsə, qalacaq 2'də 5 və yaxud 2 tam onda 5. Cavab eləyər 17'də 2 tam onda 5. Sonra gələk növbəti suala. 19. 19 nömrəli sual. Baxaq. 19. Aha, bu sual blok sualdır. Blok sualdır. Diqqətlə qulaq asaq. Bloka düşmüş suallardandır. Y bərabərdir. 10 kosinus kvadratı x çıxılsın. 6 sinus x kosinus x. Üstə gəl 2 sinus kvadrat x. Bunu necə eləyək? Funksiyasının ən böyük qiymətini soruşur. Buna bir dənə baxsaq, kənardan baxsaq. Görərik ki, müxtəsər vurma düsturuna oxşuyur. Hansı düstura? A çıxılsın B'nin kvadratı. Birincinin kvadratı, minus birinci və ikinci hasili. Üstə gəl ikincinin kvadratı. Buna oxşuyur, amma bu deyil. Bunu bu şəkilə gətirə bilərikmi? Bilərik məncə. Baxaq. Bu 10 kosinus kvadratı x-i belə yazıram. Kosinus kvadratı x. Üstə gəlinsin 9 kosinus kvadratı x. Çıxılsın. Bunu olduğu kimi yazıram. Çünki bir dənə kosinus kvadratının üstünə 9 dənə kosinus kvadratı gəlsəm, o nə eləyəcək? 6 sinus x, bu da kosinus x. Üstə gəl. 2 sinus kvadratı x-i da parçalayıram. Yazıram sinus kvadratı x, üstə gəl kosinus kvadratı. Yenə sinus kvadratı x. 2 dənə eləyəcək. Buradan bura fikir versəm, düsturdur. Burada da qalır kosinus kvadratı x, üstə gəl sinus kvadratı x. Eynilikdən bilirik ki, kosinus kvadratı x üstə gəl sinus kvadratı x 1 verər mənə. Bunların ikisinin yerinə 1 yazdım. Baxın bunların. Bu da düsturdur. Nəyinə çalışırdıq? Birincisi, hansı ədədin kvadratıdır bu? 3 kosinus x-ın. Axırıncısı nəyin kvadratıdır? Sinus x-ın. Bunun mötərizədə kvadratını nasıl çalışırdı? Bu da ne? Baxın birincinin kvadratı 9 kosinus kvadratı x minus birinci və ikinci hasilinin 2 misli 3 kosinus x-ı sinus x-a vuraram. 2 misli də 6 eləyər. Üstə gəl ikincinin kvadratı bu eləyər. Bərabərdir. Yenə əmsallar, argumentlər bir-birinə bərabərdir. Bu ifadənin ən böyük və ən kiçik qiyməti. Plus minus kök altında A kvadratı üstə gəl B kvadratı olacaq. O da eləyəcək 1 üstə gəl kök altında 3-ün kvadratı. Üstə gəlinsin sinus x-in burada əmsalı 1-dir. 1-in kvadratı. Və bunun kvadratı. Minusun yazmadım. Çünki plusun da minusun da kvadratı eyni verəcək. Bərabərdir. 1 üstə gəl 3'ün kvadratı 9, üstə gəl 1, 10. Kökdə 10'un kvadratı. Bu da bərabərdir. 1 üstə gəl 10 eləyər. Bu da eləyər nəticə itibarilə 11. Bu maraqlı sualıydı. Bloka düşmüş sualdır. Yadımızda saxlayaq ki, çətin olmasın. 20 nömrəli suala gələk. 20. Y bərabərdir. 2 sinus.
3x üstte gel 6 minus 1. Biz bilirik ki yine sinüs x hansı aralıkta təyin olunub. Mənfi 1 ile müsbət 1. Yerine koyup yazarım. 2 vurulsun mənfi 1 çıxılsın 1. 2'ni mənfi 1'e vurarım. Mənfi 2 çıxılsın 1. Mənfi 3. İlk dəfə də müsbət 1 koyaram. 1 eləyər. Variantlarda hansıdırsa o. Eyni ilə cosinus x'da da mənfi 1 müsbət 1 koyaram. Yaxşı təmbəlik eləmiyim yazım. Dediyim kimi argument ne olur olsun təyin olması mənfi 1 ve müsbət 1 de təyin olunduğuna göre mənfi 1'e müsbət 1 koyaram. 3 çıxılsın mənfi 1 4 3 çıxılsın 1 2 cevabları özünüz seçersiniz hansıdırsa ve 3-cü üstə gəl 3 cosinus kvadratı x hansı aralıqda təyin olunmuşdu 0-dan 1 aralığında 2-ni vururam 0-a üstə gəlirəm 3 3 eləyər 2-ni vururam 1-ə üstə gəlirəm 3-ü 5 Bu cevabları seçirsiniz. Hansıdırsa o. Gəlin növbəti suallara. Növbəti 22 nömrəli sual. 22. Baxaq nə deyir 22-də. B-nin hansı müsbət qiymətində? Y bərabərdir görürük yazını. Bəli, görürük. Y bərabərdir 2 sinus 3x üstə gəl b kvadratı. Y bərabərdir 3b cosinus 2x üstə gəl 12. Y funksiyalarının ən böyük qiymətləri bərabərdir. Bunların ən böyük qiymətləri bərabərdir deyirsə, bunun ən böyük qiyməti olması üçün sinusun yerində 1 götürərəm. Bunun da ən böyük qiyməti olması üçün cosinus 2x-in yerində 1 götürərəm. Onda birinci ifadənin ən böyük qiyməti olar 2 vurulsun 1 üstə gəl b kvadratı. İkinci ifadənin qiyməti olan 3b vurulsun bu 1, üstə gəl 12. Deyir, bunun ən böyük qiyməti ilə bunun. Bunun ən böyük qiyməti bir-birinə bərabər olsun. Onda sinus x-in yerində və cosinus x-in yerində 1 götürüb yazıram. Eləyir b kvadratı, 3b-ni 1-ə vuraram, çıxılsın 3b. Burada 2-ni 1-ə vuraram, 2. 2-dən də 12 çıxaram, 10. Bərabərdir 0. Diskriminantla da həll eləyə bilərəm. V7-dən tapa bilərəm. Tənliyin kökləri eləyir mənfi 2 ilə. B1-imiz bərabərdir mənfi 2. B2-imiz eləyər 5. Niyə müəllimə? Mənfi 2-ni 5-ə vuraram. V7-dən mənfi 10 eləyir. Mənfi 2-nin üstünə 5 də gələrəm. Müsbət 3 əks işarəyə ilə götürülür. Mənfi götürmə deyir. Müsbəti götür cavab. Cavab eləyir. Müsbət 5. Gəlin növbəti suala. 23-ə. Fx bərabərdir 4 sinus x üstə gəl 3 cosinus x tangens x. Funksiyasının ən böyük qiymətini tapın. Tapaq. Bərabərdir 4 sinus x üstə gəl 3 cosinus x. Tangens x-i də yazıram sinus x bölünsün cosinus x kimi. Bərabərdir. Cosinus x-lə ixtisar gedər buradan. Qalar 4 sinus x üstə gəlinsin 3 cosinus 3 sinus x bərabərdir 7 sinus x. Bizə deyir funksiyasının ən böyük qiymətini tap. Yenə funksiyanın ən böyük qiymətini tap deyirsə sinus x 1-di götürməliyəm. Mənfi 1-i götürəndə bu ən kiçik qiymət olar, ən kiçik. Ona görə bununla işim yoxdur. Olur cavab əslində olmalıdır 7 vurulsun 1, 7. Amma 7 deyil. Olmaz. Niyə müəllimə? Çünki sinus x 1-i, sinus x bərabərdir 1-i, hansı bucaqda alır? 90 dərəcədə, elədir. Və 90 dərəcədə axı bu tangens təyin olunmayıb, hansında bax x bucağından söhbət gedir. Yəni mən elə bir bucaq seçməliyim ki, bunların hamısını ödənsin. Amma mənim seçdiyim bir kökü sinus x-i ödüyür. Amma tangensi x 90 dərəcədə təyin olunmayıb axı. Tangensi x 90 dərəcədə təyin olunmadığına görə, bu ifadənin ən böyük qiyməti 6, 7 yox. 7-dən bir vahid kiçik 6 olar. Baxın, diqqətlə yadımıza baxaq, saxlayaq. Mən aldım ki, 7 sinus x. Bu ifadənin ən böyük qiyməti deyirsə, sinus x-i 1 götürürəm. Amma sinuslarda, sinus x funksiyası da 1-i harda alır? 90 dərəcədə. Tangens x amma 90 dərəcədə təyin olunmayıb, cədvələ baxsaz. Tangens x 90 dərəcədə təyin olunmayıb deyə, 7-ni 1-ə vuraram, 7 yox, ən kiçik, ən böyük qiymət bir vahid aşağı götürərəm, 6. Bunun gizli sirri bax buradadır, ona görə həmişə buna baxmaq lazımdır. Ümumiyyətlə, sinuslarla tangenslər, kotangenslər bir yerdə veriləndə, tangenslərin kotangenslərin təyin olunmadığı nöqtələri araşdırmaq lazımdır mütləq. Gəlin növbəti suala, sonuncu sual. Sonuncu sual deyəndə 25-i də eləyəcəm, 26-ını da eləyəcəm.
Mənfi pi bölünsün 2. Kiçikdir alfa, kiçikdir 0. Bu hansı rübün bucağıdır? Bax, bu rübdür. 0 buradır. Bu da mənfi pi bölü 2. Bax, bura. 4-cü rübün bucağıdır. Bax, 4-cü rübün bucağı. Tangens alfa. Bunu mən tangens alfa, üstəgəl kotangens alfa bölü 2-nin ən böyük qiymətini sinus bölünsün kosinuslarından da yaza bilərəm. Sadəcə uzun gələcək. Qısa bir üsul deyəcəm sizə. Birinci baxaq, 4-cü rübdür. 4-cü rübdə tangens və kotangens işarələri mənfidir. Yəni alfa 0-dan kiçikdir. Mənfi bucaqdan söhbət gedir. Bunu necə yazacağım mən? Tangens alfa üstə gəlinsin. Kotangens alfanın yerinə 1 bölünsün tangens alfa yazacağım. Niyə görə? Əsas eynilikdən tangens alfa vurulsun kotangens alfamız 1-dirsə, buradan tangens alfanı tapanda 1 bölünsün kotangens alfa olur. Və yaxud belə bir anlayış var idi. Kotangens alfa 5-də 1-dirsə, tangens alfa bunun tərsi idi. 5-də 1-in tərsi nə idi? 5. Bunları yadımızdan çıxarmırıq. Ona görə burada kotangens alfanın yerinə 1 bölünsün tangens alfa qoydum. Bölünsün 2. Bu ifadəyə fikir versəz, koşu bərabərsizliyi yadımıza düşər. Ədədin özü ilə tərsinin cəmi. Əgər, baxın, qayda şəklində yadda saxlayıram. Vacib qaydalardan biridir. Əgər tangens alfa 0-dan böyük olarsa, 0-dan böyük olarsa, tangens alfa üstə gəl ədədin özü ilə tərsinin cəmi böyük bərabər də olar 2 kök altında tangens alfa vurulsun, 1 bölünsün tangens alfa. Tangenslər gedər. Option böyük bərabərdir 2 olar. 2-dən müsbət sonsuzluğa yəni. Yox, əgər tangens alfa 0-dan kiçik olarsa, ədədin özü ilə cəmi, ədədin özü ilə cəmi, kiçik olan 2 vurul 2-yə, 2-dən, yəni bu yenə 1 eləyəcək də. Yəni mənfi sonsuzluqdan 2-yə kimi. İndi fikir versəz, mənim bu aralığımda, tangens alfanı qeyd eləmişəm ki, mənfidir. Niyə görə? Çünki 4-cü rübün bucağıdır. Ona görə 4-cü rübün bucağıdırsa, ədədin özü ilə tərsinin cəmi kiçik bərabər olmalıdır 2-dən. Kiçik bərabər olmalıdır 2-dən. İfadəsinin ən böyük qiymətini tap. 2-ni 2-yə bölərəm. Eləyər 1, 1. Onda qalacaq özdə mənfi 1. Burada mənfi 2 aldım. Mənfi. Olacaq mənfi 2. Mənfi 2-ni də bu 2-yə bölərəm. Eləyər mənfi 1. Onda belə çıxır ki, bu ifadənin ən böyük qiyməti olacaq elə mənfi 1. Baxın, yadımıza saxlayırıq ki, ədədin özü ilə tərsinin cəmi, bucaq müsbət olduqda müsbətin götürürəm. Əgər bucaq mənfidirsə, mənfi 2-ni götürəcəm. Bunun yerinə yazdım mənfi 2. Mənfi 2-ni bu 2-yə bölərəm, mənfi 1. Deməli, bu ifadənin ən böyük qiyməti olacaq mənfi 1. Digər ifadədə tangens alfa 1-ci rübün bucağıdır. 1-ci rübün bucağıdırsa elə 2 olacaq, ədədin özü ilə tərsinin cəmi. 2-ni 2-yə böləcəm, eləyəcək 1. Bugünlük bu qədər dostlar, növbəti dərslərdə görüşmək ümidi ilə hələlik.